İstər genetik, istərsə də təbii faktorlarla əlaqədar olaraq xanımlarda süd vəzi kifayət qədər sallaq, həcimli və böyük olur. Bu həm kompleks, həm də sağlamlıq baxımından xanımları olduqca narahat edir. Bəzi hallarda isə boyun, çiyin, bel ağrıları, həddən artıq tərləmə, süd vəzi altında bişməcələrin olmasına görə xanımlar süd vəzi kiçiltmə əməliyyatına müraciət edirlər. Bu zaman cərrah süd vəzindən artıq dəri, sektor toxumaları, yağları çıxarır və həcmi kiçildir. Artıq süd vəzi toxumasının götürülməsiylə yanaşı həm də sallanan dəri qatları da kəsilir. Nəticədə pasiyent boyun, çiyin, bel ağrılarından, gigiyenik narahatlıqdan qurtulmaqla yanaşı həm də dik və kiçik süd vəzlərinə sahib olur. Kompleksləriniz gözəlliyə çevrilsin.